Akşamınız xeyir Mümtaz. Kiyev şəhəri tarixinin ən təlaşlı, qorxulu, həyəcanlı və dinamik günlərindən birini yaşadı. Dünən gecə saatlarından başlayan müharibə ab-havası bütün günə sirayət etdi və biz də gün ərzində yaşananları mütəmadi olaraq sizə çatdırmağa çalışdıq. Böyük ölçüdə müəssər olduq, ancaq sonuncu bağlantımızdan sonra əldə olunan bəzi yeniliklər var. Onlarla indi sizi tanış etmək istəyirəm. Günün ikinci yarısında əslində nisbətən gərginliyin səngidiyini düşünürdü hər kəs, ancaq bir anda Mariupol şəhərindən, Xarkov vilayətindən yenə də və Odessa vilayətindən atışma xəbərləri gəldi, partlayış xəbərləri gəldi və Ukrayna Müdafiə Nazirliyi 18 hərbçisinin bugünkü döyüşlərdə həlak olduğunu rəsmən açıqladı. Məsələnin bir digər tərəfi burada yaşayan azərbaycanlılardır. Ukraynada 600 min soydaşımız yaşayır. Müxtəlif şəhərlərdə, demək olar ki, bütün bölgələrdə sıx şəkildə yaşayırıq, illərdir yaşayırıq. Və bugün Azərbaycanın Kiyevdəki səfirliyi, Xarkovdakı konsulluğumuz və Ukrayna Azərbaycanlıları Radası bəyanatlar yayımladı. Qaynar xətt yaratdıqlarını söylədilər. Vətəndaşların hər hansı bir təhlükə və ya problemlə üzləşdikləri zaman müraciət edə biləcəkləri ünvanlar var, telefon xətləri var və əgər təxliyə məsələsi önümüzdəki günlərdə gerçəkləşərsə, belə bir təlimat olarsa, sözü gedən qurumlar məsələ ilə yaxından məşğul olacaqlar. Bir digər məqam informasiya sahəsində burada fəaliyyət göstərən jurnalistlərimiz, həmkarlarımız xüsusi ştab yaradılıb Azərbaycan səfirliyində və biz bu gecəni təhlükəsizlik və operativlik məsələlərini təmin edə bilmək üçün səfirlikdə yaradılan qərargahda keçirəcəyik. Əslində gecənin xeyli qaynar keçəcəyi, yenə də gərgin keçəcəyi gözlənilir. Hər halda məlumatları çatdırmağa davam edəcəyik. Hələ ki, bu qədər Mümtaz.